Laçın adı torpağımıza, elimizə, obamıza göz dikənlər üçün qara qapı, Azərbaycan üçün isə alınmaz qala bir əzəmət ünvanı kimi düşüb tariximizə. Öz məğrur və vüqarlı dağ yaddaşında tariximizin neçə min illik yadigarlarını qoruyub saxlayan Laçın dağları gah gözəllərin seyrəngahına, gah da igidlərin səngərinə çevrilib zaman-zaman. Dəli Dağ, İşıqlı, Qırxqız dağ silsilələri vətənimizin bu nadir güşəsinin təbii sərhədləri idi. İşıqlıdan, Çalbayırdan göz işlədikcə uzanan yaylaların bir ucu Qaradağa qədər gedib çatırdı. Həkəri burdan baş alıb Araza qovuşurdu. Burada hər daşın, hər qayanın yaddaşında Babəkin, Qaçaq Nəbinin, Həcərin qəhrəmanlıq ənənələri yaşayırdı. Tarix boyu Laçınlıların əxlaq meyarına, qan yaddaşına çevrilmişdi. Ərənlərin ruhunda, qəlbində yuva qurmuşdu bu ənənələr. Laçın ərazisindəki ilkin yaşayış məskənləri olan mağaralar, Xocavənd rayonu ərazisindəki eramızdan əvvəl 2-1-ci minilliyə aid edilən Azıx və Cəbrayıl rayonundakı tağlar mağaraları qədər dəyərli və nadir abidələrdir. Həkəri çayının sağ sahilində, Kösalar kəndinin yaxınlığında yerləşən və 5-6-cı əsrə aid edilən Ağoğlan məbədi tariximizin Qafqaz Albaniyası dövrünün ən əzəmətli abidələrindəndir. Müxtəlif dövrlərdə uçqun və dağıntılara məruz qalmış bu abidə 9-cu əsrdə yenidən bərpa edilib. Azərbaycan tarixinin Alban dövrü memarlığının ən möhtəşəm abidələrindən olan Ağoğlan məbədinin uzunluğu 25, eni isə 12,5 metrdir. İslama qədərki mədəniyyətin nümunələri olan Alban xristiyan məbədləri ilə yanaşı, İslam dövrünün tarix mədəniyyət abidələri. Min illər ərzində burada yaradılmış və dünyanın mədəniyyət xəzinəsinə daxil olmuş zəngin mədəni irs, bu ərazinin Azərbaycan tarixinin və mədəniyyətinin ayrılmaz hissəsi olduğunu göstərir. Cicimli kəndindəki 12-13-cü əsrə aid Kar Günbəz və Məlik Əjdər Türbəsi, Quşçu kəndindəki Pir, Hüsülüdəki Həmzə Sultan Sarayı, Minkənddəki, Seyidlərdəki qədim körpülər və neçə-neçə belə abidə orta əsr Azərbaycan memarlığının ən gözəl nümunələridirsə, Çalğı Qala, Çınqıl Qaya qalaları bu yerlərin qəhrəmanlıq tarixindən xəbər verir. Tarix isə çox qədimlərdən xəbər verir. Hələ 7-9-cu əsrlərdə, xüsusən də Babəkin başçılığı altında Ərəb xilafətinə qarşı mübarizə aparan Xürrəmilər hərəkatı dövründə Laçın dağları qanlı müharibələr meydanına çevrilmişdi. Bəlkə də elə bu səbəbdəndir ki, yenilməz Babəkin 7 qalasından birinin məhz Laçın dağlarında olduğu güman edilir. Zirvələri örtən qatı duman kimi bəla da bu torpaqların başından əskik olmayıb. Tarixin gedişində Zəngəzur dağları zaman-zaman qanlı müharibələr meydanına çevrilsə də, bu torpaqların əsl faciəsi 18-ci əsrin sonu 19-cu əsrin əvvəllərində başladı. 1750-ci ildə Qarabağ xanlığı Zəngəzur ellərini, Bərgüşad, Tatev, Sisyan, Qafan, Məğrini, Naxçıvan bəylər bəyliyindən qoparıb öz xanlığına qatdı və bu ərazilər Qaraçorlu mahalı adlandırıldı. Ancaq Şimali Azərbaycan xanlıqları Rusiya tərəfindən işğal olunduqdan sonra 1840-cı ildə Qaraçorlu mahalı ləğv edildi və yerində Zəngəzur qəzası yaradıldı. Zəngəzur qəzası 1867-ci ilin dekabrında yaradılan Yelizavetpol quberniyasının tərkibində ən böyük ərazi, inzibati vahidi kimi 4 dairəyə bölünmüşdü. Hacısamlı, Alyanlı, Bərgüşad və Həkəri dairələri. Zəngəzurun qəza mərkəzi Gorus şəhəri idi. 1801-1828-ci illər ərzində İrandan və Türkiyədən Qarabağa və Zəngəzura minlərlə erməni köçürülsə də, Laçın bölgəsində ermənilərin məskunlaşdırılması mümkün olmadı. Birinci Dünya Müharibəsinin başlaması, ardınca isə Çar Rusiyasının süqutu bütün Qafqaz ərazisinə fəlakət və dəhşətlər gətirdi.
1905-20-ci illərdə silahlı erməni dəstələrinin Zəngəzur ərazisində törətdiyi qırğınlar nəticəsində 10 minlərlə müsəlman əhali öldürüldü. Xüsusən də 1918-ci ildə erməni hərbi birləşmələri Zəngəzur və Qarabağı ələ keçirmək üçün Gorus, Laçın, Şuşa istiqamətindən Qarabağa soxulmağa cəhd etdilər. Erməni ordusuna Tayqulaq ləqəbini almış Andranik başçılıq edirdi. Andranikin bir neçə minlik ordu ilə Zabux kəndini keçərək Laçın istiqamətində irəliləməsindən əvvəlcədən xəbər tutan Sultan bəy Sultanov könüllülərdən təşkil olunmuş öz partizan dəstələri ilə Laçın Zabux yolundakı dərədə pusqu qurdu və Andranikin qoşununu mühasirəyə aldı. Cəmi bir gün çəkən döyüşlər zamanı General Andranik demək olar ki, bütün qüvvəsini itirərək bir neçə nəfərlə güclə qaçmağa imkan tapdı. Sultan bəyin qardaşı, Qarabağın general-qubernatoru Xosrov bəy Sultanovsa yardıma gəlmiş milli ordu qüvvələrinin köməyi ilə Qarabağda üsyan qaldırmış erməni qüvvələrini bütünlüklə məhv etdi. Qarabağda və Şuşada ermənilər məğlub olsalar da, Zəngəzur ərazisində Nijdənin rəhbərliyi altında qırğınlar törətməkdə davam edirdilər. 1920-ci il aprelin 28-də Azərbaycanda Həmin il noyabrın 29-unda isə Ermənistanda Sovet hakimiyyətinin qurulması ilə bu torpaqlarda sülh və əminamanlığın bərpa olunacağına ümid edən azərbaycanlılar elə hakimiyyətin ilk illərindəcə yanıldıqlarına əmin oldular. Ermənistanda Sovet hakimiyyəti qurulduqdan sonra da erməni millətçiləri tarixi Azərbaycan əraziləri olan Zəngəzur, Qarabağ və Naxçıvana olan iddialarından əl çəkmirdilər. Bu məsələdə onların mərkəzdə Stalin Arjenikidze kimi dəstəkçiləri də vardı. 1921-ci il mart ayının 16-sında Rusiya Sovet Federativ Sosialist Respublikası ilə Türkiyə Böyük Millət Məclisi arasında Moskva sülh müqaviləsi bağlandı. Həmin il oktyabr ayının 13-də isə Qars şəhərində bu müqavilənin tələblərinin yerinə yetirilməsi çərçivəsində Azərbaycan, Ermənistan və Gürcüstan SSR-nin daxil olduğu Zaqafqaziya Sovet Federativ Sosialist Respublikası ilə Türkiyə arasında sülh müqaviləsinin imzalanması ilə tarixi torpaqlarımızın başının üstünə almış təhlükə qismən sovuşdu. Nəyə görə qismən? Çünki Naxçıvan və Qarabağ muxtar qurumlar kimi Azərbaycanın tərkibində saxlanıldı, ancaq Zəngəzuru xilas etmək mümkün olmadı.
Ancaq 1969-cu ildə ümummilli lider Heydər Əliyevin Respublika rəhbərliyinə gəlişi ilə bütün Azərbaycan kimi Laçın rayonu da öz inkişafının yeni mərhələsinə qədəm qoydu. Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi Heydər Əliyevin şəxsi təşəbbüsü ilə qəbul edilmiş qərarlar rayonun sosial, iqtisadi və mədəni həyatının, əhalinin maddi rifah halının yaxşılaşdırılmasına güclü təkan verdi. Laçın rayonunun, eləcə də onun mərkəzi olan Laçın şəhərinin daha sürətli inkişafına səbəb oldu. Laçın şəhərinin 50 illiyi haqqında Azərbaycan Komünist Partiyası Mərkəzi Bürosunun 6 avqust 1974-cü il tarixli qərarından sonra böyük yubiley tədbirləri keçirildi. Laçın şəhərinin 50 yaşı tamam olur. Şəhərin yarım əsrlik yubiley təntənəsində iştirak etmək üçün Azərbaycan SSR Ali Sovet Rəyasət Heyətinin sədri Qurban Xəlilov yoldaş da bura gəlmişdi. Rayon Partiya Komitəsinin və Rayon İcraiyyə Komitəsinin şəhərin 50 illiyinə həsr edilmiş birgə təntənəli yığıncağında Laçın əməkçilərini Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsi və Respublika Hökuməti adından Qurban Xəlilov yoldaş təbrik etdi. Laçın şəhərinin 50 illik yubileyi münasibəti ilə biz böyük bir qərar qəbul etdik və o qərarla da Laçın şəhərinin və Laçın rayonunun ümumi inkişafı proqramı yarandı. Bir o deyil. Laçın rayonunun inkişafı üçün başqa bir qərarlar da biz qəbul etmişdik. Xüsusən xatirimdə o vaxt dağ rayonlarının inkişafı üçün biz qərarlar qəbul etmişdik. O cümlədən bu Laçın rayonuna da aididir. Dağ rayonlarından gənclərin Azərbaycan Respublikasının ali məktəblərinə güzəşlə qəbul olunması haqqında qərarı qəbul etmişdik. O cümlədən bu Laçın rayonuna da aididir və Laçın rayonunun gəncləri Azərbaycanın ali məktəblərinə güzəşlə qəbul olurdular. Həmin illərdə Laçın rayonunun iqtisadi və mədəni inkişafı yönündə bir sıra mühüm addımlar atıldı. Rayonun kəndlərində yeni məktəblər, inzibati və mədəni binalar tikilib istifadəyə verildi. Kəndlərlə bərabər əsas tikinti və quruculuq işləri həm də Laçın şəhərində aparılırdı. Bütün bu tikinti quruculuq işləri ilə bərabər bölgənin tarixinin gənc nəslə çatdırılması yönündə də işlər görülürdü. ...1974-cü ildə yaradılmış Laçın Tarix Düyarşünaslıq Muzeyi, Zəngəzur mahalından bizə yadigar qalmış Laçının canlı salnaməsi idi. Əsas fondunda 5000-dən artıq eksponat toplanmış bu muzey, ümumi sahəsi 1200 kvadrat metrdən çox olan 24 otaqdan, bir nümayiş salonundan və 72 kvadrat metrlik bir fonddan ibarət idi. Qədim tariximizi əks etdirən onlarca eksponat bu qədim diyarın şərəfli tarixindən, zəngin mədəniyyətindən söz açırdı. Muzeyin həyətində müxtəlif əsrlərdə hazırlanmış plastik sənət nümunələri, süjetli oymalar, at və qoç heykəlləri və bir çox məişət əşyaları açıq havada nümayiş etdirilirdi. Bu stanokdur hana. Bu da ki ipdir. Xalçı toxumanın arasında birindir. 16-cı əsr aiddir. Bilmirəm, yanıram, niyə mən axır? Nə yaxşı qalıbdı, nə yaman axır? Aşıq bu taydadır, yaxşı o tayda, ortadan həkəri nə yaman axır? Laçından danışıb klassik aşıq şeirimizin bayatı möcüzəsini yaratmış sarı aşığı yada salmamaq mümkün deyil. Yam yaşıl bağlara bürünmüş qədim Güləbir kəndinin qoynundakı bu məzarıstan 17-ci əsr ədəbiyyatımızın böyük klassiki, Ozanlar Ozanı, Dədələr Dədəsi, Sarı Aşığın və Sevgilisi Yaxşının adı ilə şöhrətlənib, el ziyarətgahına çevrilmişdi. 1989-cu ildə Sarı Aşığın qəbirüstü abidəsi üzərində dövlət səviyyəsində tanınmış dövlət və hökumət nümayəndələrinin, Respublikanın tanınmış ziyalılarının iştirakı ilə Aşığın Xatirə Muzeyinin açılışı oldu. Muzeyin yaradılmasında əsas məqsəd Sarı Aşığın dillər əzbəri olan bayatılarının, deyimlərinin itib batmaması, gələcək nəsillərə çatdırılması idi. Zaman-zaman bu ocağa ziyarətə gələnlər Haqq Aşığının ölməz ruhuna, sazın sözün ünsiyyətinə tapılmışdı. Həkəri gecə-gündüz Sarı Aşığın və Yaxşının niskilli taleyinə sanki bayatı oxşayırdı. Laçın dağlarında hər daşın, hər qayanın, hər bulağın adı, onlarla bağlı əfsanə və rəvayətlər tariximizin və folklorumuzun ulu keçmişindən xəbər verir. Əsli bulağı,
Kərəm Gədiyi, Məcnun Bulağı, Sona Bulağı, Sarı Baba, Əl Yetməzli, Işıqlı, Qızıl Boğaz, Can Qurtaran, Qırxqız dağları haqqında nə qədər əfsanələr yaranmışdı. Misli bərabəri yox idi Laçın təbiətinin. Nəhəng çiçək dənizini xatırladırdı alp çəmənlikləri. Qayaların bağrından paqqıldayıb çıxan, hərəsi bir dad verən yüzlərlə şəfa qaynağının adı dillərə düşüb mahal-mahal gəzirdi. Yüzlərlə mineral bulaqlardan başalıb gedən Ağa Oğlan çay, Hoçaz çayı, Laçına gecə-gündüz layla çalırdı. Nadir ağac növləri ilə zəngin meşələr bir təbiət muzeyinə bənziyirdi. Burada hər daşın, hər qayanın öz rəngi, öz duruşu vardı. Aran Qarabağ obalarının qədim yaylaq yeri idi Laçın dağları. Yamacılarında ətəyi bükülməz, ağlı qaralı, ağır sürülər otlayır, qızıl qonur naxırların sayı bilinmirdi. Dağ rayonu və əlverişli, geniş otlaq sahələrinə malik olan rayonun əsas təsərrüfat sahəsinin verdiyi imkanlara söykənən və qədim türk ellərində kök salmış ənənələrə sadiq qalan əhali arasında tətbiqi xalq sənətimizin ən populyar qollarından olan xalçaçılıq burada geniş inkişaf etmişdi. Tariximizin son harayı, son diləyi kimi toxunan Laçın xalçalarının naxışları, Qarabağ şikəstəsi, haşiyəsi Zəngəzur sümzüməsi ilə toxunub. Babaların, nənələrin ruhundan barmaqlara süzülən yurt sevgisi al-alvan xalçalara çevrilib. Min illər boyu bu torpaq uğrunda qurban getmiş igidlərin ürəyinin atəşi, qəriblərin yurt həsrəti Laçında toxunan xalçaların ilmələrində, naxışlarında əbədləşib. Düz 31 il bundan əvvəl lentə alınmış bu kadrları izlədikcə, düşünürsən ki, dağdan ağır olan bu ellərin bəxtəvər həyatını heç bir qüvvə poza bilməzdi. Bu gözəlliyə, bu xoşbəxtliyə heç kim əl qaldırmağa cürət eləməzdi. Ancaq təəssüf ki, belə deyildi. 1988-ci ildə başlayan erməni xəyanəti düz 70 ildən sonra yenə də Laçın dağlarının dincliyini pozdu. Babalardan yadigar dağları, Laçın elləri, onun əyilməz, sınmaz oğulları mərdliklə qoruyurdular. 1988-ci ildən Laçın vuruşurdu. Uluların qeyrətinə sığınırdı. Bu igidlər Laçının bütün Qarabağın qapısı olduğunu gözəl anlayırdılar. 1990-1991-ci illərdə Şuşa rayon milis şöbəsi və daxili qoşunların iştirakı ilə keçirilən əməliyyat nəticəsində Laçınla Şuşa arasında yerləşən Qala Dərəsi, Göytala və digər kəndlərdə yaşayan erməni separatçıları həbs edildi. Münaqişə ocağına çevrilən kəndlər boşaldıldı. Beləliklə, bir müddət Laçın Şuşa yolunun üstündə yerləşən erməni kəndlərindən hücumların qarşısı alındı. ...1992-ci ilin may ayı Laçının taleyinə qara hərflərlə yazıldı. Səriştəsiz rəhbərlərin xəyanəti, məsuliyyətsizliyi və qətiyyətsizliyi nəticəsində mayın 8-də Şuşa işğal olundu. Ermənistan silahlı qüvvələri Ermənistanla Qarabağı birləşdirən yeganə yolu, Şuşa-Laçın Zabux yolunu ələ keçirmək üçün əməliyyata başladılar. Şuşanı tərk edərək Turşusu və Laçına doğru geri çəkilən döyüşçülərsə Laçını qorumaq gücündə deyildilər. Mayın 16-17-si Laçında qalan hərbçilər ərazini tərk etməyə başladılar. Müdafiə Nazirliyinin əskərləri bölünərək Kəlbəcər və Qubadlı istiqamətinə çəkildilər. Bu, Laçının suqutu demək idi. May ayının 18-də Laçın erməni hərbi birləşmələri tərəfindən işğal olundu. İşğal nəticəsində rayonun bir şəhərində, bir qəsəbəsində, 125 kəndində olan 13.745 fərdi yaşayış evi, 48 sənaye, 63 kənd təsərrüfatı obyekti, 217 mədəni maarif, 101 məktəb, 5 məktəbdən kənar 2 məktəbə qədər müəssisə, 142 səhiyyə, 460 ticarət obyekti məhv edildi. Ümumilikdə rayona 7.1 milyard Amerika Birləşmiş Ştatları dolları həcmində ziyan dəydi. Bu torpaq uğrunda qanlı döyüşlərdə həlak olub güllə leysanı altında dəfn olunan yüzlərlə şəhid məzarından bizə ancaq xatirələr qaldı. Milli qəhrəmanlar Kamil Nəsibovun, Oqtay Güləliyevin, İsrafil Şahverdiyevin, Qorxmaz Eyvazovun, Fazil Mehdiyevin və onlarca, yüzlərcə əbədiyyətə qovuşmuş şəhidlərin didərgin ruhu burada yaşayır. Laçının işğalından sonra başqa rayonlarımızın, şəhər və kəndlərimizin bir-birinin ardınca düşmən tapdağına keçməsi
bunun nə boyda xəyanət olduğunu göstərdi. Öz doğma yurdlarından didərgin düşmüş Laçınlılar Respublikanın 59 şəhər və rayonunda, çadır düşərgələrində, yataqxanalarda, tikintisi yarımçıq qalmış binalarda ağır və dözülməz şəraitdə yaşamağa məcbur oldular. 1993-cü ildə Ulu Öndər Heydər Əliyevin siyasi hakimiyyətə qayıdışı xalqımızı, millətimizi məhv olmaq təhlükəsindən, vətənimizi parçalanmaqdan, dağılmaqdan, erməni silahlı qüvvələrinin növbəti hücumlarından xilas etdi. 1994-cü ilin yanvarında həyat keçirilən və Füzuli rayonunun 22, Cəbrayıl rayonunun bir yaşayış məntəqəsinin azad olunması ilə nəticələnən uğurlu Horadiz əməliyyatından sonra cəbhə bölgəsinə gələn Ali Başkomandan Milli Ordunun tərkibində döyüşən Laçın batalyonunun döyüşçüləri ilə də görüşdü. Döyüşdə fərqlənən əsgərləri mükafatlandırdı. Ümumilli lider beynəlxalq təşkilatların köməyi ilə yanaşı problemin həllini dövlət səviyyəsində çözməyi vacib hesab edirdi. Heydər Əliyevin siyasətinin nəticəsi olaraq, dünya bazarına çıxan Azərbaycan neftinin ilk vəsaiti məhz qaçqın və məcburi köçkünlərin sosial müdafiəsinə, məişət şəraitinin yaxşılaşdırılmasına yönəldildi. 1996-cı il may ayının 5-də Ulu Öndərin Şuşa və Laçın köçkünləri ilə görüşü isə orada iştirak edən hər kəsin qəlbində bir ümid işığı yandırdı. Hər ürəkdə bir iz buraxdı. Biz nə qədər mümkündür bu məsələnin sülh yolu ilə həll olunmasına çalışacağıq. Buna əmin ola bilərsiniz. Ancaq eyni zamanda bilmək lazımdır ki, biz heç vaxt razı ola bilmərik ki, bizim torpaqlarımız uzun müddətdə Ermənistanın silahlı qüvvələrinin işğalı altında qalsın. Buna biz razı ola bilmərik. Müəyyən bir hədd var. O həddə qədər əgər biz buna nail ola bilməsək, şübhəsiz ki, biz bütün vasitələrdən istifadə etməliyik. Ona görə də Şuşalılar da, Laçınlılar da, Ağdamlılar da, Füzulilər də, Cəbrayıllar da, Kəlbəcərlilər də, Zəngilanlılar da, Qubadlılar da, tək onlar yox. Bütün Azərbaycan vətəndaşları, Azərbaycan cəhətləri bilməlidir ki, hərə gərək hazır olsun öz torpağını müdafiə etmək üçün və öz torpağını işğalçılardan azad etmək üçün. Heydər Əliyev siyasətini bu gün də böyük uğurla davam etdirən Prezident İlham Əliyevin qaçqın və məcburi köçkün ailələrinə göstərdiyi gündəlik diqqət, həssas və qayğıkeş münasibətin nəticəsidir ki, ağır şəraitdə yaşayan insanlar hər cür şəraiti olan müasir evlərə köçürülüb, abad və yaraşıqlı qəsəbələr salınıb. Ağcabədi rayonunun Taxtakörpə ərazisi ata-babadan Laçınlıların qışlaq ərazisi olub. Elə buna görə də işğalın ilk günlərindən Laçın əhalisinin bir qismi bu ərazidəki qış yataqlarında yerləşmişdi. Bugün Taxtakörpü Laçın rayonunun müvəqqəti mərkəzi sayıla bilər. Xaricdəki havadarlarını arxalanan işğalçı Ermənistan isə bu 28 il ərzində bütün beynəlxalq qanun və normaları pozaraq dövlət səviyyəsində Laçının erməniləşdirilməsi siyasəti yeridib. Ermənistan rəhbərliyi və Dağlıq Qarabağ separatçı rejiminin təşəbbüsü ilə 1993-cü ilin dekabrından bu günə qədər Laçın ərazisində 12 min erməni yerləşdirilib. Laçının adı dəyişdirilərək Berdzor, məşhur Minkənd, Xak, Alıqulular, Qumişən, Sultankənd, Xaşatak adlandırılıb. Laçındakı qədim ibadət ocaqları, məscid və digər abidələrimiz, Qafqaz Albaniyası dövrünə aid Ağoğlan məbədinin memarlıq quruluşunda və interyerində dəyişikliklər edilərək erməniləşdirilib və dünyaya erməni xalqının yazılı abidələri kimi təqdim edilməkdədir. Nə qədər ağrılı olsa da sizi yenə də 1992-ci ilin mayın 17-sinə qaytarmaq istəyirəm. Artıq tərk edilmiş Laçında, yol kənarında taqətsiz şəkildə oturan o qocanın dediyi bir kəlmə söz. Biz qayıdacağıq. Aqsaqqa, seyir, eşdiksiz, seyirsiniz, cəddiniz var sizə. Var inşallah. Bu millət torpağı tərk edib gedir, bunun haqqı nə qədər ola bilər? Qayıdacaqdır. Valla qayıdacaq. Qayıdacaq inşallah. Qayıdacaq inşallah. Biz qayıdacağıq. 28 ildir ki, bu sözlər hər bir Azərbaycanlının yaddaşında möhürlənmişdi. Biz qayıdacağıq. 28 il idi ki, bu sözlər dilimizdə göyərmişdi. Yurd yerlərimiz Şuşa, Laçın, Qubadlı, Zəngilan, Cəbrayıl, Füzuli, Ağdam, Kəlbəcər həsrətlə
bizim verdiğimiz o sözü tutacağımız günü gözləyirdi. Ve bu 28 ildə körşalmayan yaddaşımız, ruhumuz, qeyrətimiz nəhayət ki bugün bizi addım addım qarış-qarış həmin torpaqlara qaytardı. Azərbaycan Silahlı Qüvvələrinin Ali Baş Komandanı İlham Əliyevin komandanlığı ilə 44 gün davam edən uğurlu əksəmli əməliyyatı nəticəsində şanlı ordumuz Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı rayonlarının, Şuşa şəhəri də daxil olmaqla Qarabağın dağlı hissəsindəki 300-ə qədər yaşayış məntəqəsini və strateji yüksəklikləri işğaldan azad etdi. Müzəffər Azərbaycan ordusunun zərbələri qarşısında davam gətirməyən düşmən 2020-ci il noyabr ayının 10-da təslim aktını imzalamağa məcbur oldu. Azərbaycanın əldə etdiyi hərbi siyasi qələbənin nəticəsi olaraq dekabr ayının 1-də Azərbaycan ordusu Laçın rayonuna daxil oldu və Azərbaycanla Ermənistan arasındakı bütün sərhəd boyu ölkəmizin suverenliyi bərpa olundu. Əziz həmvətənlər, böyük sevincisi ilə bildirirəm ki, Laçın rayonu işğaldan azad olundu. Özə bir güllə atmadan biz Laçın rayonunu qaytardıq. Düşməni buna məcbur etdik. Döyüş meydanında əldə edilmiş parlaq qələbə bu gözəl nəticəyə gətirib çıxardı. Oh.